Salam, hörmətli yoldaşlar. Bu sizə təqdim etdiyimiz video Elbir Akademiyasının qanunverici test topusuna bağlı sınağın cavabları və izahlarıdır. Biz burada həm BB kateqoriyası, həm B kateqoriyası, həm də AC kateqoriyası üzrə testlər tətbiq etmişik. Və bir şey də qeyd edək ki, bu testlərdə yəni bir neçəsi təkrar olaraq olur. Yəni məsələn, qapalı suallar çoxunda eynidir ki, imtahanda elə bir vəziyyət olur. Gəlin birinci suala başlayaq. Birinci sual dedikdə 16-cı sualdan Milli Məclisə bağlı. Azərbaycan Respublikasının Milli Məclisin iclasında Azərbaycan Respublikasının Konstitusiyası ilə insan hüququna bağlı tərəfdaarçı beynəlxalq müqavilə arasında ziddiyyət məsələsi müzakirə olundu. A adlı deputat insan hüquqları ilə bağlı olduğu üçün Azərbaycan Respublikasının tərəfdaarçılığı beynəlxalq müqavilənin tətbiq edilməli olduğu fikrini irəli sürür. Milli Məclisin spikeri isə bunun konstitusiya zidd olduğunu və bu halda konstitusiyanın tətbiq olunmalı olduğunu bildirir. Və bizim burada konstitusiya əsasən spikeriyə bağlı doğru fikir müəyyən edəcəkdir. Cavab burada B variantı. Milli Məclisin spikeri haqlıdır. Konstitusiya və referendum qəbul edilmiş aktlarla tərəfdar sədaqət arası müqavilə arasında ziddiyyət yaranarsa, konstitusiya akt tətbiq edilməlidir. Bax, belə bir cümlə var ki, yəni qanunvericimizdə daxil normativ hüquqlar məsələsi var idi. Düz buyurub ki, konstitusiya, referendum, beynəlxalq müqavilə məsələsi var. Odur ki, düzgün cavab B variantıdır. Növbəti testdə keçsək ki, konstitusiya əsasən icra hakimiyyətinin mənsub olduğu subyekt hansı maddə əks olunubdur? İcra hakimiyyətinə mənsub olduğu subyekt prezidentdir. Prezident də Azərbaycan dövləti maddəsində əks olunub. Düzgün cavab D variantıdır. Növbəti testə keçək ki, aşağıdakılardan hansı yanlışdır? Söhbət konstitusiya ilə bağlı gedir və burada A variantıdır və oxuyaq görə niyə görə adı? Hər kəsin təhlükəsiz və sağlam şəraitdə işləmək, heç bir ayrı seçilik qoymadan öz işinə görə dövlətin məişinin minimum əmək haqqı söz oyunu olan testim, minimum əmək haqqı miqdarından az olmayan haqq almaq hüquqlardır. Qalan testlər düzgün cavabdır. Yenə də oxuyaq hər ehtimala qarşı əmək müqaviləsi əsasında işləyənlərin təklif hüququ yalnız qanunvermiş hallarda məhdudlaşdırıla bilər. Hər kəs qanunvermiş hallarda yaşadığı çatdıqda xəstəliyə, əlilliyə, ailə başını itirdiyinə, əmək qabiliyyəti itirdiyinə, işsizliyə görə və qanunvermiş digər hallarda sosial təminat hüququna malikdir. Heç kəs ətraf mühitə təbii ehtiyatlara qanunvermiş hədlərdən artıq təhlükə törədə və zərər vura bilməz. Odur ki, düzgün cavab A variantı oldu və səhvdə dedik niyə görə yanlışdır. Növbəti suala keçək ki, konstitusiya milli mənsubiyyət, bax belə bir suallar düşür yoldaşlar. Yazır və sonra nöqtələr qoyur. Burada isə milli mənsubiyyət hüquqdur. Çox adam bunu borc və yaxud da vəzifə kimi bilir, amma hüququmuzdur. Yenidən növbəti suala keçək. Konstitusiya əsasən insan vətəndaşlar hüququnun təminatına aiddir. Yoldaşlar, bu maddənin başına bir dəfə olur ki, maddənin içindən suallar qoyulur. Demək, burada da bir, heç kəs törədildiyi zaman heç bir söz oyunu falan yoxdur. Hüquq pozuntusu sayılmayan əmrlə görə məsuliyyət daşımayacaqdır. Hüquq pozuntusu törədildikdən sonra yeni qanunla bu cür hərəkətlərə görə məsuliyyət aradan qaldırılmış və yüngülləşdirilmişsə, yeni qanun tətbiq olunur. Bəli, bax bu birinci ora aiddir. İki, hər kəs qanunla qadağan olmayan hərəkətlər edə bilər və heç kəs qanun nəzərdə tutulmayan hərəkətləri etməyə məcbur edə bilməz. İki də ora aiddir. Üçə keçirik. Dövlət orqanları yalnız konstitusiya əsasında qanunvermiş adlarda və qaydada fəaliyyət göstərir. Cavab 1, 2, 3. 4, 5, 6 isə ora aidiyyəti yoxdur. İnsan layiqiyyəti qorunur və ona hörmət edilir. Bu, insan vətəndaş hüquq azad prinsipinə aiddir. Beşinci də həmçinin hər kəsin doğulduğu andan toxunulmaz, ayrılmaz, pozulmaz hüquq və azadlıqlar vardır. Hüquq və azadlıqlar hər kəsin cəmiyyət və başqa şəxslər qarşısında məsuliyyət və vəzifənə aiddir. 1, 2, 3. Növbəti testə keçək 21-ci testdə konstitusiyanın uyğunluq pozulmamışdır. Demək, burada C variantı görək ada nə pozulub? Beynəlxalq hüquqların təsdiq və ləğvi Milli Məclisin həll etdiyi məsələdir. Xeyr, Milli Məclisin ümumi qaydasıdır. Burada pozulubdur. B variantı. Prezidentin təqdimatı diplomanın təyin edilməsi yox, təsis edilməsi. Əgər təsis edilməsi qoysa da həll etdiyi məsələ olacaqdır. Amma təyin qoyulduğu səhvdir. İnzibati ərazi bölgüsü Milli Məclisin ümumi qaydası deyildir. Düzgün cavabdır. İnzibati ərazi bölgüsü Milli Məclisin həll etdiyi məsələdir. Amnistiya Milli Məclisin həll etdiyi məsələdə 80 sosialının qərardır. O deməli, burada da Amnistiya Milli Məclisin həll etdiyi məsələdə 80 yox, 60 səs olan qəbul qərarıdır. Odur ki, düzgün cavab C variantı. Növbəti testə keçək 22-ci suala.
Konstitusiya əsasən prezident səlahiyyətlərinə aid deyil. Burada düzgün cavab D variantıdır. Gəlin baxa görə ki, niyə görə digər məsələlər. Azərbaycan insan hüququnun vəkili seçilməsi haqqında Milli Məclis təqdimat verir. Düzgün cavabdır. B. Xarici ölkələrdə və beynəlxalq təşkilatlarda diplomatik nümayəndə təsis edilməsi haqqında Milli Məclisə təqdimat verir və xarici ölkədə beynəlxalq təşkilatlardakı diplomat təyini və geri çağırır. Düzdür. Xarici ölkədə diplomat etimadnamə və öhdənaməyə qəbul edir. Düzdür. Bir dənə D variantı. Büdcənin icrasının təminidir. Nazirlər Kabinetinədir. Növbət testə keçəyin ki, 23-cü sual. Naxçıvan Muxtar Respublikasından bağlı doğru fikri müəyyən edək. Deməli, burada C variantı çıxıbdı, amma ada nə yanlışdır? Naxçıvan Muxtar Respublikasının konstitusiyası Milli Məclisə Ali Məclis sədri təqdim edir. Xeyr, prezident tərəfindən təqdim edir. Ona görə A yanlışdır. Bir niyə yanlışdır? Naxçıvan Muxtar Məhkəmələri Azərbaycan konstitusiya və prezident fərmanı. Xeyr, konstitusiya və qanun olmalıdır. Ona görə B yanlışdır. C düzgündür, yenə də oxuyaq. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Naxçıvan İqtisadi İnkişaf İstiqamətləri Sosial Təminat Məsələləri qanunları qəbul edir. Düzgün cavabdır. Və D-dəki yanlış. Naxçıvan Ali Məclisi Konstitusiya qanun prezident fərmanları xeyr, prezident fərmanları yoxdur burada. Keçən növbəti suala Konstitusiya hansı deməli əsasların biri hakimiyyətin toxunulması bağlı yanlışdır. Burada düzgün cavab D variantı çıxıbdır. İndi gələk bir-bir oxuyaq və dinin yanlış olduğunu deyəcəyik. Hakimlərin cinayət məsuliyyətinə yalnız qanunlaşmış qayda cəlb olunur, düzdür. Hakimlər cinayət törətdə hakimlərin vəzifəsini kənarlaşdıra bilməsi üçün Ali Məhkəmə rəyi mütləqdir, düzdür. C. Konstitusiya Məhkəməsi Ali Məhkəmə hakimlərin işdən kənarlaşmaq haqqında qərar qəbul etməsi Milli Məclis deputatları eyni səs çoxluğu, düzdür. Çünki Konstitusiya Məhkəməsində, Ali Məhkəmədə hər ikisi 80 səs çoxluğu çıxarılır. Bir variantı apellyasiya məhkəmə hakimlərinin hakimlərin işdən kənarlaşması haqqında qərar 80 yox, 60 yox, əslində 83 səs çoxluğundan qəbul. Ona görə də ki, B variantdır. Növbəti testə keçək. Bələdiyyənin iclasında hansı məsələlər həll etmir? C variantıdır. A-nı oxuyaq. A-da bələdiyyə sədri və onun müavinlərinin daimi başqa komissiya seçilməsi düzdür. Yerli vergi ödəməyinin düzdür. Büdcənin yox, yerli büdcə və onun icraatı haqqında hesablanan təqdim edilməsi. D-də bələdiyyə mülkiyyət sahibi ondan istifadə və onun barəsində sərəncam vermə məsələsi bildirildi. Növbəti məsələyə keçək ki, 26-cı sual Konstitusiyanın normativ hüquq haqlara aid deyil. Və burada da A variantına baxaq. Referendumda qəbul edilmiş aktların yalnız dərc etdikdən sonra tətbiqi və icrası vətəndaşlar, qanunverici, icra, məhkəmə hakimiyyəti hüquqi şəxslər üçün məcburidir. Düzgün cavabdır B variantı. Qanunlar konstitusiyaya zidd olmamalıdır və yalnız dərc edilmiş qanunların tətbiqi və icrası bütün vətəndaşlar, qanunverici, icra, məhkəmə hakimiyyəti hüquqi şəxsə bəli məcburidir. Düzdür və C variantına baxaq. Prezident fərmanları konstitusiya və qanunlara zidd olmamalıdır. Yalnız dərc edilmiş fərmanların tətbiqi və icrası bütün vətəndaşlar icra hakimiyyəti hüquqi şəxsə məcburidir. Bu da düzdür və baxaq görək ki, D variantında nə yanlışdır? Nazirlər Kabinetinin qərarları konstitusiya, qanuna, prezident fərmanı zidd olmalıdır. Düzdür. MK qərarları yalnız dərc etdi. Onun tətbiqi icrası vətəndaşlar icra hakimiyyəti yox, mərkəzi və yerli icra hakimiyyəti məcburidir. Ona görə burada D variantı yanlışdır. Növbəti 27-ci suala keçək ki, konstitusiya əlavələr Milli Məclisin neçə səs çoxluğuyla konstitusiya qanunları şəklində qəbul edilir? Düzgün cavab 95 səs çoxluğundan qəbul edilir. Bu rahat suallardan biridir. Növbəti məsələ keçək ki, Naxçıvan Muxtar Respublikasının Bakı şəhərindəki daimi nümayəndənin neçənci kateqoriyada və torqandır? Yoldaşlar, bununla bağlı bir neçə dəfə axır vaxtlar imtahanlar sual düşübdür və bu ikinci kateqoriyada və torqandır. Bir əlavə məlumat da verim ki, sizə Naxçıvan Muxtar Respublikasının Bakı şəhərindəki daimi nümayəndənin rəhbəri özü dövlət qulusu deyil, amma müavini isə dövlət qulusu və 4-cü səs sıfatı aiddir. Keçən 29-cu suala Zərdab rayon icra hakimiyyətində kargüzar vəzifəsinə qəbul olunmuş şəxsə ilk olaraq hansı ixtisasda rəsm ediləcək? İlk öncə, Zərdab rayon icra hakimiyyəti neçənci kateqoriyada dövlət orqanıdır? 4-cü kateqoriyada. Kargüzar da yardımçıdır. Bəzən kargüzarı çox adam inzibati bilir, amma inzibati deyil, yardımçıdır. Və 4-cü kateqoriyada bu belə deyək, qeyd edək ki, kargüzar yardımçı düşəcək 4-cü səs sıfatı və ona da ilk olaraq veriləcək kiçik referendum məsələsi veriləcəkdir. Növbəti suala keçək ki, bu dövlət qulluğuna qanunu məsələn, başqa dövlət quruluşu, yəni burada rəqəmlər qoyub onları bir-bir tapmalıyıq ki, nəyə aiddir? Deməli, birinci nə deməkdir? Başqa dövlət quruluşunun işini çətinləşdirən yaxud qulluq keçdiyi dövlət orqanının nüfuzunu aşağı hərəkətlərə yol verməməlidir. Bu
birinci vəzifədir. Yəni yol vermə bizim vəzifəmizdir. Və daha sonra həmkarlıq və birləşmək bu bizim hüququmuzdur. Vəzifə, hüquq deməli burada budur və üçüncü nədir? Dövlət orqanları və yerli özüdərmə orqanların işləri üçüncü şəxslərin nümayəndəsi olmaq bu da ki, ixtiyar yoxdur. Cavab C variantıdır. 31-ci testə keçən yoldaşlar dövlət qursunun əlavə təhsilə bağlı yanlış olanı deyir. A variantı dövlət qursu əlavə təhsil alması üçün xarici ölkələrə ezam edilə bilər. Düzdür. B variantı əlavə təhsil verir ki, əlavə peşə təhsili qulluq keçmədən ayrılmaqla, qismən ayrılmaqla və yaxud da ayrılmaqla həyata keçirilir və əlavə peşə təhsili növünü, forması, müddəti müvafiq müəyyən çıxarır, düzdür. Və burada D variantında Konstitusiya Məhkəməsi, Ali Məhkəmə, Məhkəmə Hüquq Şurası, Ombudsman aparatı ikinci, beşinci kateqoriyada ali hüquq təhsil tələb edən, yəni ali təhsil tələb edən yox, ali tələb edən olacaqdır. Biraz söz oynanan sualdır. 32-ci sual keçən ki, dövlət qulluqçusunun xidməti fəaliyyətinə aid deyildir. Burada da D variantıdır. Amma gəlin bir-bir oxuyaq gedək. Dövlət qulluqçusunun xidmət fəaliyyəti verilən yekun qiymətin 50% tapşırıqların hədəflərinin icrasının qiymətləndirməsi, 40% meyarlar əslində qiymətləndirməsi, 10% əmək incənin qiymət əsaslanır. Bu düzgün cavabdır. B variantı. Dövlət qursunun xidmət fəaliyyətinin qiymətləndirmə nəticəsi xidmət fəaliyyətinin qiyməti barədə sənəd rəsmiləşdirilir. Və dövlət qursunun fəaliyyətində bütün tapşırıqlar, hədəflər, meyarlar əmək incənin qiymətləndirilir və verilmiş qiymətə əsaslandırılacaqdır. Və dövlət xidmət fəaliyyətinin qiymətinin nəticəsi nəsə razılaşmadıqda xidməti fəaliyyətinin qiymətləndirməsi barədə sənədə onun rəyi əlavə edilirdi. Və bu dövlət qurumlarının xidməti fəaliyyətinin qiymət nəticəsi onun şəxsi üçün alınır. A və B variantı düzdür. C variantı. Dövlət qurumlarının xidməti fəaliyyətinin yekun qiymət müəyyən edildikdən sonra onun müsahibə keçiriləcəkdir. Müsahibə zamanı dövlət qurumlarının xidməti fəaliyyətinə verilən qiymət və şərhlər müzakirə olunacaqdır. Müsahibə zamanı növbəti qiymətləndirmək üçün tapşırıq hədəflər onun mühüm dərəcəsini müəyyən edirlər. D variantı yanlışdır. Baxaq ki, niyə yanlışdır? Ali kateqoriya dövlət orqanlarında inzibati vəzifənin ali 1-2-cü təsdiqatlara uyğun dövlət qulu vəzifə tutan dövlət qulluqçularının stajçı kimi və sınaq müddətində dövlət quluna qəbul edilmiş şəxslərin təqviminin sonunda müvafiq faktı vəzifə rahat 9 ay yox, 6 aydan az olanlarda söhbət gedəcəkdir. Növbəti testə keçək. 30-cu sual dövlət orqanlarında qulluq stajına görə əlavə haqqın müəyyən edilməsi və ödənilməsi qaydaları qaydası deməli dövlət qulluqçusunun vəzifədəki qulluq stajına əlavə haqq necə olacaqdır? Yəni burada da belə olur da aylıq vəssalam maaşına nisbətdə hər dövlət qulluqçusunun vəssalam maaşına nisbətdə faiz olunur və hər ay ödənilmə məsələsi var idi. Burada hər ay ödəniləcəkdir burada. Yəni burada hər il məsələsi yoxdur, hər 2 ay yoxdur. Bu da deməli bu variantdır. Növbəti 34-cü sual keçəyim ki, burada dövlət qulluq haqqında qanunlaşan dövlət qulluq məsuliyyətinə dair doğrudur. Deməli burada D variantı çıxır. Gəlin görək A niyə səhvdir? İnsan tənbih tədbiri kimi iqtisadın bir pirə aşağı salması dövlət qulluqçunun qulluq keçirdiyi dövlət orqanı rəhbəri tərəfindən saat vermiş şəxs tərəfindən tətbiq ola bilər. Xeyr. Bu deməli insan tənbih tədbiri olaraq bir pirə aşağı salınması dövlət orqanı rəhbəridir. Yalnız töhmətdir ki, dövlət orqanı rəhbərinin məsul verdiyi şəxs və şəxslər ola bilər. Deməli A necəsə yanlışı tapdıq. B-də də yanlış nədir? İnsan tənbih tədbirinin tətbiq edilməsi barədə əmrdən onun imzaladığı 10 iş günü yox, 7 iş günə şikayət vermək olar. Ona görə bu səhvdir. C variantı dövlət qulluqçusunun qanunauyğun hərəkət nəticəsində dəymişlərin əvəzi tam vəzifə dövlət orqan rəhbəri yox, dövlət orqan tərəfindən ödəniləcək. Ona görə C səhvdir. Düzgün cavab D-ni oxuyaq ki, rəhbər işçinin göstərişini qanunsuz sayan dövlət qulluqçusunun etirazına baxmayaraq, həmin rəhbər işçi öz göstərişini qüvvədə saxlayırsa və ondan yuxarı rəhbər vəzifəli şəxs göstərilərini dövlət qulluq məsuliyyətindən azad olur. Düzgün cavabdır. Növbəti testimizə keçək. Yenə dövlət qulluq haqqında qanuna əsasən idarəetmə bağlı yanlışdır. Burada yanlış olan 1 və 4-dür. Niyə görə? 1. Dövlət qulluq idarəetmə şurasının qəbul etdiyi qərarlara məcburiyyət dövlət qulluqçusunun bu prezident, milli məclis sədri və ali məclis sədri tərəfindən təmin edilir. Xeyr, ali məhkəmənin sədri yox, konstitusiya məhkəmənin sədridir. Ona görə 1 yanlışdır. 4 niyə görə yanlışdır? İdarəetmə şurasının sahibləri əsasnamaya təsdiq yox, qanunla təsdiq əsasnamaya müəyyəndir. Ona görə 4 yanlışdır. Yəni kim oxuyaraq həyatına qarşı düzgün cavab olsa belə, Azərbaycan Respublikasının Dövlət Qulluq İdarəetmə Şurasının qəbul etdiyi qərarların icra edilməsi 3 iş günü müddətində dövlət orqanına göndəriləcək. Düzdür. Azərbaycan Respublikasının Dövlət Qulluq İdarəetmə Şurası
dövlət orqanı deyil və onun üzvləri öz sahibinin ictimai sənədə keçirir. Bu da düzgün cavabdır. Bu da odur ki, biz yanlış cavabı tapdıq ki, 1 və 4 və niyə görə olduğunu dedik. 36-cı suala keçək ki, dövlət qulu haqqında qanun əsasən 4-cü kateqoriya dövlət orqanıdır. Gəlin bir-biriylə. Naxçıvan Muxtar Bakı şəhərindəki daimi nümayəndələri. Bu ikinci kateqoriya dövlət orqanıdır. Şəki Kommersiya Məhkəməsi bu üçüncü kateqoriya dövlət orqanıdır. Azərbaycan Korrupsiyaya qarşı mübarizə komissiyasının katibliyi bu ikinci kateqoriyadır və cavab D. Gəncə şəhər prokurorluğu dördüncü kateqoriya dövlət orqanıdır. Növbəti məsələ keçək ki, yoldaşlar, korrupsiya ilə bağlı düşmüş sualdır. Korrupsiya qədər məsuliyyətə bağlı doğru fikirləri müəyyən edin. Deməli, 1. Korrupsiyaya qədər hüquq pozmalar qanunverici məmləkətdə intizam, mülki hüququ, inzibati və cinayət məsuliyyəti olur. Düzdür. 2. Korrupsiyaya qədər hüquq pozma intizam və tədbirləri korrupsiya qarşı mübarizə haqqında qanun tənzimləmir. Düzdür. Niyə görə? Çünki bu qanun və digər qanun və zaklar tənzimlənir. Ona görə yalnız buna görə bu da düzdür. 3. Hakimlərin korrupsiyaya qədər hüquq pozmalar törətdikdə korrupsiya qarşı mübarizəni aparan o orqan bu barədə hakimiyyətin seçildiyi komissiyaya məlumat verilməlidir. Yox, bu yanlışdır. Mərkəzi hakimlərlə bağlı məhkəmə hüquq bürosuna məlumat veriləcəkdir. Sonra 4. Azərbaycan Respublikasında qanunverici ilə müəyyən edilmiş qayda bu yerli özündarlıq orqanı seçilmiş şəxslər korrupsiyaya qədər bu törətdikdə korrupsiya qarşı mübarizə aparan orqan yerli özündarlıq orqanıdır. Xeyr, müvafiq seçki komissiyasına məlumat verir. Müvafiq seçki komissiyası isə məlumatların daxil olduğu gün 5 gün ərzində həmin şəxsin seçildiyi yerli özündarlıq orqanı məlumat veriləcəkdir. Və 5 yanlışdır. Niyə görə? Konstitusiya və qanunlarla müəyyən olunmuş qayda dövlət orqanlarına seçilmiş şəxslər törətdiyi korrupsiya qarşı mübarizə aparan orqan vəzifə seçildiyi dövlət orqanına məlumat verəcək. Bu da düzgün cavabdır. Növbəti testə keçəyin 38-ci sual. Etik davranış qaydaları haqqında qanuna uyğunluğu müəyyən edin. Deməli, dəfələr olur ki, bunlarla bağlı sual düşür. Rəhbərin və yaxud da müvəkkilin gördüyü işi. 38-ci sualda cavab A variantıdır. Yəni, birə baxalım. Bu biri yerinə yetirən müvəkkildir. Dövlət orqanlarında dövlət qurusunun etik davranış qaydaları haqqında qanuna əsasən etik davranış qaydaları vəziyyəti öyrənməsi müvəkkildir və 4-5 də müvəkkildir. Etik davranışla bağlı normativ hüquqi aktların təkmilləşməsi dair təkliflər verilməsi, bir də dövlət qurusunun etik davranış qaydaları maarifləndirmənin həyata keçirilməsi. 1-4-5 oldu müvəkkil, 200 dövlət orqanı rəhbəridir. Dövlət orqanı rəhbərində oxuyaq ki, deməli, etik davranış pozan dövlət qurusunun intizam məsələsi tədbirlər görəcəkdir. Tabeyində olan şəxslərin hüquqa və hamılıqla qəbul edilmiş normalara zidd olan hərəkətlər etməyə, qərarlar qəbul sövq etməməlidir. Budur ki, cavab A variantı oldu. Növbəti testə keçəyim. 39-cu sualda qanunun hansı müddələrdən doğru olanı göstərək. Görək ki, bunlardan hansı doğrudur. Deməli, 39-cu testdə B variantdır. Deməli, dövlət qulluqçusu hüquqi ekspertlərlə yanaşmalıdır və bura kimi düzdür və başqalarının onların işgüzar nüfuzuna ləkə hərəkətlərə çəkinməlidir. Başqaları söhbəti yoxdur. Ona görə bu yanlışdır. A. Bu düzdür, amma gəlin oxuyaq. Dövlət qulluqçusu xidməti vəzifəsini yerinə yetirərkən qərəzsiz olmalı və bu zaman ictimai birliyin məsuliyyətinə görə hər hansı şəxsin və ya şəxs üstünə yol verməli. Düzdür. C-dəki yanlışlığa baxaq. Birbaşa rəhbərliyi tərəfindən birbaşa rəhbərinin yazılı şəkildə təsdiq edilmiş əmr, sərəncam və ya tapşırığın almasına baxmayaraq, dövlət qulluqçusu onların qanuna yaxud digər normativ hüquqlara zidd olmaq inanmaqda davam edərsə, o əmr sənədi tapşırığın yerinə yetirməsindən imtina edə bilməz yox, imtina edə bilər, ona görə yanlışdır. Dedəksə, bütün hallarda dövlət qulluqçusu, bütün hallar söhbəti yoxdur, daha uzatmayaq. Oldu cavab B variantı. Növbəti testə keçəyin ki, 40-cı testimiz. Korrupsiya qarşı haqqında qanuna əsasən yanlış olan hansıdır burada? C variantıdır. İşə məhkəmədə baxılana qədər iddianın təmin edilməsi üçün məhkəmə tərəfindən cavab edən əmlak vardır. Mülki prosessual qanunvericiliyə müəyyən qədər tədbirlər görülə bilər. Burada prosessual sözü yoxdur, ona görə yanlışdır. Növbəti testə keçəyin məlumat azadlığı ilə bağlı. Məlumat azadlığı haqqında qanuna əsasən qanunla müəyyən qayda əməliyyat axtarış fəaliyyəti zamanı əldə edilən məlumatlar, habelə cinayət işinin istintaqı ilə əlaqədar toplanan məlumatlar istisna olmaqla şəxsiyyət onun haqqında toplanmış məlumat toplanmasına qədər hansı hüquqa malik deyildir. Və burada B variantıdır. Onun haqqında toplanan məlumatların məhv edilməsi tələb etmək. Çünki bu konstitusiyanın şəxsi toxunmaz hüququna aiddir. 42-ci suala keçəyim. Deməli, etik davranış qanununa dövlət orqanlarında etik davranış qanunu əməl olunması nəzarəti həyata keçirilən kimdir?
həmin orqanın müvafiq qurumları və burada düzgün cavab D variantı. 43-cü testə keçək. Bayrağın istifadə haqqında qanun esən, bayrağın daimi yerləşdirməli olduğu yerlərə aiddir. Ehtiyatlı olun, qaldırmalı, yerləşdirməli. Buradan çətin suallar düşə bilər və burada çətin də olsa cavab A variantı. Naxçıvan Ali Məclis iclas salonunda daimi yerləşdirilmir. Ehtiyatlı olun. Qanunlarında var. Növbəti testə keçək. Dövlət himnindən istifadə qaydaları haqqında qanun esən, dövlət gerbi qanununa əsasən bayraqla bağlı doğrudur. 3 dənə rəmzi bizdən bir arada istəyir. Və doğru variant. Burada da doğru da C variantdır. 1. Bütün məhkəmələrin binalarının və məhkəmə iclaslarına dövlət qabarı təsvir olunur. Düzdür. 2 yanlışda oxuyalım. Azərbaycan qeyd edilir. Dövlət bayrağı silahlı qüvvələrin, silahlı birləşmələrin hərbi təhlükənin daimi. Daimi sözü yoxdur. Ona görə yanlışdır. 3. Azərbaycan Respublikasına rəsmi görüşə gələn dövlət və hökumət başçılarının qarşılanması və yola salınması zamanı müvafiq ölkənin dövlət himni ifa edilməzdən öncə. Elə bir söhbət ifa edilməzdən öncə yoxdur. Ona görə yanlışdır. 4 və 5 düzdür. Hər ehtimala qarşı oxuyaq ki, Azərbaycan Respublikasının dövlət himni ifa edilir. Əcnəbi vətəndaşı olmayan şəxslər himni ayaqüstə, fərağat və sona qədər dinləməlidir. Düzdür. Dövlət bayrağının təsviri, dövlət mükafatlarının, habelə qanunvericiliyə müşahidə rəsmi döyüş nişanlarının elementi kimi istifadə edilir. 1, 4, 5 və digər suala keçirik ki, dövlət haqqında qanun esən hansı yanlışdır? Burada B variantı. Niyə yanlışdır? Dövlət dili bilmək hər bir kəsin yox, Azərbaycan Respublikası vətəndaşlarının borcudur ona görə. Növbəti tezlikdə 46-cı test. Vətəndaşların müraciət haqqında qanun esən hansı yanlışdır? Cavab burada A variantı. Niyə görə A yanlışdır? Onu oxuyaq. Müraciət baxan subyektdir və onun vəzifəli şəxsən və nümayəndə vasitəsilə yazılı, o cümlədən elektron formada göndərilən, təqdim edən və şifahi formada fərdi və kollektiv şəkildə təklif, ərizə, şikayət, xahiş. Xahiş olmur, ona görə xahiş üçün ehtiyatlı olun. Yox, qanunlar düzdür, hər ehtimala qarşı oxuyaq. Təklif, qanunların və digər normativ təkmilləşdirilməsi, dövlət və bələdiyyə orqanlarının, digər müraciətə baxan subyektlərin fəaliyyətini yaxşılaşdırması, elm, təhsil, mədəniyyət, hüquq, sosial-iqtisadi, yaradıcı və başqa sahələrə bağlı məsələnin həlli barədə nəzərdə tutmuş müraciət. Ərizə isə hüquq bazarlıqlarının həyata keçirilməsi ilə bağlı müraciətdir. Şikayət isə pozulmuş hüquq bazarlıqlarının bərpası müdafiəsi bağlı tələblərə nəzərdə müraciət. Odur ki, A variantdır. 7-ci suala keçirik ki, burada nədir? Xüsusiyyətlərinə aid deyil. Deməli, cavab A variantdır. Dövlət orqanında korrupsiya ilə əlaqədar hüquq pozmalar barədə müraciətlərə bu maddədən sonra nəzərə almaqla vətəndaşların müraciətə baxılması haqqında qanun var. Çox adam bunu korrupsiya görüb, korrupsiya haqqında qanun götürür, amma bunun ora heç bir aidiyyəti yoxdur, ehtiyatlı olun. Növbəti suala keçəyim. 48-ci sual. Dövlət orqanı, qısaca biz bu kargüzarlıq haqqında mövzuda, qısaca biz buna həmişə təlimat deyirik. Yəni belə bir düşəcək. Təlimata əsasən yanlış olan hansıdır burada? 48-ci sualda cavab A variantı. Sənədlərin hazırlanması üçün, işlətmək üçün kağız formatı burada A4 və A5 olur və A6 söhbəti olmur. Ona görə bu yanlışdır. Digərləri isə doğrudur. 49-cu suala keçəyim. Deməli, təşkilatların mətbuə üzrə hazırlanan blanklarda hansı rekvizitlər çap edilmir? Deməli, burada D variantıdır. Təşkilatın post indeksi, ünvanı, məlumat telefon nömrəsi, faksin nömrəsi, elektron postu əgər varsa, mütləq sözü yoxdur. Və digər testə keçək. 50-ci. Protokolun hazırlanması və tərtib edilməsinə aid deyildir. Cavab D variantıdır. Niyə görə D variantı? Qərar əvvəlki mətnindən sonra vərəqin sol sağ sütunda 3 sətr arası, 2 sətr arası intervalla olmur. Ona görə yanlışdır. Deməli, növbət keçəcək 51-ci testdə elektron imza və elektron sənəd haqqındakı qanuna əsasən elektron imzanın istifadəsi bağlı uyğunluq gözlənilməmişdir. Deməli, imza sahibi imza malik ola biləcəyi imza məlumat sahibi məhdudlaşdırılmır. Bəli, bir neçə imzaya malik ola bilər. Ona görə o məhdudlaşdırılmayacaqdır. Deməli, imza sahibi sertifikat olmayan elektron imzadan istifadə edərkən qarşı tərəfi xəbər mütləqdir, düzdür. C variantı, elektron imza yaratma məlumatlarının istifadə etməkdə imza vasitəsilə yaradılan elektron imza yalnız öz sahibinə məxsusdur, düzdür. D yanlışdır. Elektron sənədin və elektron imzanın həqiqiliyini təsdiq etmək və imza sahibinin şəxsiyyətini identifikləşmək məqsədilə imza yoxlanması qaydası imza sahibi xeyr, imza sahibi müəyyənləşdirilir. Odur ki, imza müəyyənləşdirilir. Odur ki, bu cavab da yanlış oldu. Növbəti tezlik, yenə elektron imza ilə bağlı növbəti sualımız var.
Deməli, elektron imza elektron qanununa əsasən alınan hansı hallarda elektron sənədi göndərən tərəfindən göndərilmiş hesab etməlidir. Burada da isə deməli nədir? Birinciyə baxaq. Elektron sənin həqiqiliyini təsdiqləmə həqiqinin yoxlaması nəticəsində alana bəlli olmuşdur ki, və bəlli olmalıdır ki, elektron başqa avtomatik təkrardır. Budur 1 və 5. Bir də elektron sənin həqiqiyi təsdiqləməmişdir. Qanunların burada heç bir aidiyyəti yoxdur. Bildiriş göndərilməməsi olmalıdır. Alınan təslimə çatmamışsa olmalıdır. 1 və 5. Növbəti testimizə keçək. Yenə elektron imza ilə bağlı sualdır. Elektron qanuna əsasən qeyd olunanlardan doğru olanları biz müəyyən edəcəyik. 53-cü sualımız. Və doğru da burada C variantı 1, 2, 5. 1. Elektron sənəd identikləşdirməyə imkan verən rekvizitlərə malik olmalı, düzdür. 2. Elektron sənədin verilənlər daşısında yazılmış şəklində daxil təqdimat formasıdır, düzdür. Və 5 isə elektron texnik proqram vasitəsilə kimi əyani qavranılan vizual şəkildə olmalıdır, bu da düzdür. Və biz sənə elektron texnik proqramı, bəli, 1, 2, 5. Növbəti testə keçən 54-cü testdə yenə də elektron imza ilə bağlı növbəti sualdır. Qanunda elektron imza alan şəxs hesab olunurdu. D variantı. Yəni burada vasitəsi istisna olmaqla deməli ünvanlandığı fiziki və hüquqi şəxs alan şəxs olunacaqdır. Və ən axırıncı testə baxaq ki, neçə yaşına çatmış əmək qabiliyyəti olan uşaqlar əmək qabiliyyəti olmayan valideynlər hesabı pozdular. Bu isə 18 yaş. Bu test barədə biz belə qeyd edək ki, bu qədər və keçirik BA üzrə. Baxırıq BA üzrə testlərə. BA üzrə testlərdə isə sizə bir şey qeyd edeyim ki, buradan hamısı eynidir. Sırf biz açıq suallardan başlayacağıq ki, açıq suallardan gedək. Yəni, qalan hamısı qapalı suallar BB ilə eyni bir məsələdədir. Ona görə ona vaxt uzatmırıq. Karguzarla bağlı 48-ci sual yanlış olanlar qeyd olur. Yanlış burada 1 və 5-dir. Niyə yanlışdır? 1, BB-də olduğu kimi deyim ki, A4 və A5 məsələsi olur. Ona görə yanlışdır. Və 5 niyə görə yanlışdır? Bax, sənədin qeydiyyat nömrəsi işin nomenklatur nömrəsindən və sənədin qeydə alınması sıra nömrəsindən ibarətdir və sənədin qeydə alınması zamanı verilir və qeydi ştampında vərəqlərin sayı və tarixdən sonra yox, əvvəl əks etdirir. 1 və 5 yanlışdır. Ona görə növbəti 49-cu suala keçəyim ki, normativ və konstitusiya qanunundan yanlış olanları seçirik və qeyri-normativ hüquq akt 1 və 2 yanlışdır. Niyə yanlış olduğuna baxalım. Qeyri-normativ hüquq akt müvafiq normativ hüquq aktına qəbul edilir və onun müvafiq normasına istənilır. Nəyə istənilməlidir göstərir, ona görə səhvdir. 2 niyə görə səhvdir? Diskretin sahib orqanın şəxsin seçimi mülahisəsinə görə tətbiq edə biləcək səlahiyyətdir. Ona görə yanlışdır. Növbətə keçək ki, 50-ci sual. Protokollar, yəni söhbət kəruzlarla bağlı məsələdir. Tərtibinə aid deyil. Burada isə 50-ci sualda 4 və 5-dir. Niyə görə aid deyil? Qərar əvvəlki mətndən sonra vərəqin sol sözündə 2 yox, 3 sətr arası intervalla çap edən qərar sözü başlanırdı və 5 ilə yanlışdır. Protokol təşkilat icra şikayəti imzalanır. Təqvim içərisində xronolojiyada bu xeyr, xronoloji ardıcıl nömrəmə yoxdur. Ona görə yanlışdır. Növbəti testimizə keçək 51-ci sual. İnzibati icraat haqqında qanuna əsasən yanlışdır. Burada da 50-ci 1 və 2 yanlışdır. Gəlin görək 1 və 2 niyə yanlışdır. İnzibati orqan müraciətində baxılmasına qədər səlahiyyətin olub-olmadığını müəyyən etməyə borclu deyildir. Xeyr, borcludur özü. Və 2, subordinasiya baxımından tabelik münasibətində inzibati orqanların bir-birinə yəni hüquqi yardım sayılır yox, sayılmayacaq. Ona görə budur cavab. 52-ci suala keçirik. Elektron imza ilə bağlı deməli, qanunda əsasən elektron sənədi alan hansı hallarda göndərən tərəfindən göndərilmiş hesab etməlidir. Cavab 1 və 5 variantı. Gəlin görək nələrdir onlar. 1. Həqiqi yoxlanması nəzərində alına bəlli olmuşdur və ya bəlli olmalıdır ki, elektron sənəd hər hansı bir sənəd başqa sənəd avtomatik təkrardır və elektron sənəd həqiqi təsdiqlənməmişdirsə. Burada 1 və 5 və bu da 52-ci sualımız oldu. Və keçən 53-cü suala yenə elektron imza ilə bağlı növbəti sual. Qanuna əsasən elektron sənədi hansı doğru olan müəyyən edildi tapalım. Burada isə 53-cü sualda bir doğru olaraq qeyd edelim, sonra üzərinə baxalım. 1, 2 və 5 variant göstərir testdə. 53-cü sualda. 1. İdentikləşdirməyə imkan verən registrlərə malik olmalı, düzdür. Elektron sənədin verilənlər daşısında yazılmış şəkildə daxil edək, düzdür.
Telefon proqram vasitəsinin köməyi ilə əyani qavram video. Düzdür. Növbəti tezi 54-cü suala keçəyim və burada insan müvəkkilləri konstitusiyanın yanlış olanlar hansılardır? 3 və 4 yanlışdır və niyə görə yanlışdır? Gəlin ona baxaq. Müvəkkil prezident təqdimatı 3 namizəd arasından 63-80 səs olmaq seçilir. Ona görə yanlışdır. 4. Milli Məclis müvəkkili seçilməsi ilə bağlı qərar qəbul etmədikdə prezident 10 gün yox 15 gün ərzində digər üç namizəd. Ona görə bunlar yanlışdır. Növbəti testi keçəyin. Konstitusiya əsasən milli məsləhətlərinə hansı məsələlər 60 səsli qanun qəbul edir? Burada düzgün cavab 3, 4 və 6 çıxıbdır. Deməli 3 dövlət büdcəsinin təsdiqi, inzibati ərazi bölgüsü və bu diplomat. Milli Məclis deputatının statusu 83-dür. Prezident təqdimatına əsasən hər bir də bu qərardır. Prezident bu da 83-dür. Və biz bunu da yekunlaşdırdıq və növbəti bizim AC üzrə testimizə zəhmət olmasa baxalım. Amma AC-də də eyni qayda tətbiq olunur. Tərəzilə bağlı məsələyə biz orada baxmışıq. Normativ hüquqlarla bağlı olan məsələyə bir dənə yolda baxalım ki, burada 49-cu testdən biz baxın, normativ hüquqlar haqqında qanunasan hansının yanlış olduğunu göstərir. Cavab burada 1 və 2 yanlışdır. Biz bunu B-də açıq sual kimi qoymuşuq. Eləcə də həm imtahanda da soru düşür. Qeyri-normativ hüquq müvafiq normativ hüquq haqqında qəbul edilir və onun norması istifadə odur ki, yoxdur, yanlışdır. Daha sonra diskresiyon orqanı öz seçimi mülahisəsinə olmadığına görə yanlışdır. Növbəti testə keçək. Protokolların, yəni bu vardı. Olmayanlar gözə. İnzibati icraatla bağlı olaraq 51-ci testi bizdən yanlış olduğu soruşur. 1 və 2-dir. Niyə 1 və 2-dir? Onu qeyd edək. İnzibati orqan. Müraciət baxması səlahiyyəti olub müstəqil şəkildə müəyyən etmə borcu deyil, borcudur. 2. Subordinasiya baxımı tabe münasibətində yardım etməsi hüquqi yardım sayılmır, yox sayılır. Ona görə 52-ci testdə baxırıq. Cavab burada D variantı çıxırdı. Bunlar yenəcəkdə olduğuna görə, açıq suallarda olduğuna görə ona görə vaxt eləmirik. Yenə də bu da həmçinin yanlış dövlət sirri ilə bağlı olan 54-cü sual C variantı. Niyə? Məlumatların onların sahə idarə məqsədli proqram mənsubiyyətinə qoyulur. Bura SIM kimi yadda salır. Sahə idarə məqsədli proqram mənsubiyyəti. Və növbəti ombudsmanla bağlı olaraq yanlışı istəyir bizdən və burada C variantı yanlışdır. Niyə görə yanlışdır? Onu deyək. Prezident təqdimatı 3 namizəd 63-80 səs çoxluğundan seçiləcəkdir və bir də ki, Milli Məclisin seçilməsi ilə bağlı bu qərar qəbul etməkdə prezident 10 gün 15 gün ərzində digər 3 şəxsin namizədliyi Milli Məclisə təqdim edir. Yoldaşlar, belə desək ki, bu qədər və hər bir kəsə bolluca uğurlar arzulayırıq.